Azərbaycan kəndlərində, Azərbaycan rayonlarında su qıtlığı yaşanır. İnsanlar əkin yerlərində, biçin yerlərində su tapa bilmirlər. Bu problem həllində qalmaqdadır. Baxmayaraq ki, ictimai siyasi xadimlər, bir sıra hökumət adamları bu barədə fikirlər səslənir, amma problem həllində həllini tapmayıblar. Azərbaycan kəndlisi və hökuməti nə etsin? Çox sağ olun. Mən də həm sizi, həm də izləyicilərimizi, tamaşaçılarımızı salamlayıram. İlk növbədə ondan başlayaq ki, biz sizinlə bir müddət əvvəl, hələ ilin əvvəlində su problemi ilə bağlı danışmışdıq. Mən ölkədə su qıtlığı, su problemi olduğunu əvvəlcədən demişdim, çünki ötən illərin təcrübəsi də bunu deyirdi və bu istiqamətdə işlərin yetərincə olmadığını demişdim. Müəyyən qədər su çəkilmə istiqamətində, su bazasının yaradılması istiqamətində işlər görürdü, amma bunlar yetəri deyildi. Əsasən də bu kənd yerlərində deməli, suvarılma suyu problemini, içməli su problemini həll etmək üçün ayrılan vəsaitlərin göyə sorulduğunu demişdim. Ki, ilin əvvəlindən, indi baxsanız, ilin əvvəlindən baxarsınız ki, çoxlu prezident sərəncamları var bu məqsədlə. Amma heç bir iş görülmüyüb. Ümumiyyətlə belədir ki, Zaqafqaziyada ən az su ehtiyatı Azərbaycandadır. Yəni, su deyilənə görə su ehtiyatının böyük bir hissəsi 50%-dən çoxu Gürcüstanın payına düşür. Ondan sonra Ermənistanın payına düşür, ən az su ehtiyatı olan ölkə Azərbaycan. Deməli, əgər Azərbaycanın bu problemi varsa, Azərbaycan əvvəlcədən buna hazırlaşmalıdır. Misal üçün, bizim bir sərsəng su anbarımız var ermənilərin nəzarətindədir. Bizim, deməli, milyonlarla vəsait ayrılır, su artezian quyuları qazılmır, qazılırsa çox az qazılır. Ayrı-ayrı sahələrdə, bölgələrdə daha doğrusu, bu su qıtlığı illərdir davam edir. Təəssüflər olsun ki, bununla bağlı iş görülmür və Azərbaycan hakimiyyəti bu problemi həll eləməlidir. Həll eləməlidir. Biz bir tərəfdən Gürcüstandan, Ermənistandan asıl vəziyyətdəyik, elə bir digər tərəfdən Rusiyadan asıl vəziyyətdəyik. Yəni, biz bunu bilirik. İstənilən vaxtı bizim suyumuzu kəsirlər. Suyumuzu kəsirlərsə də bir su mənbəyini, haradan gələn su mənbəyi var, harada deyək ki, Mingəçevir su anbarı kimi su anbarı düzəltmək olar, harada su artezian quyuları qazılmalı, bu mütəxəssislərin işidir. Millərəsə su təsərrüfatı nazirinin işidir, Azərsunun işidir, digərlərin işidir, ekologiya nazirinin işidir ki, bunlar bu problemi həll eləsinlər. Və əgər biz bu problemi həll eləməsək, növbəti illərdə daha bir problemlə üzə qalacaq. Biz bax, həyəcan təbiri çaldıq, təbir görülmədi. Nə oldu? İndi Xəzərin suyu qalxdı. Kürə qarışdı, o bölgədə olan insanların suya olan tələbatı ödəyə bilmirlər. Ondan sonra istəyir Mir Muğan zonası olsun, istəyir Kür boyu ərazilər olsun, istəyir deyək ki, bizim şimal tərəf Quba, Xaçmaz bu ərazilər olsun. Bunlar ciddi su qıtlığı yaşayır və Azərbaycan hakimiyyətinin görəcəyi o problemlərdən biri də məhz budur. Bəs hazırda problem davam edir və problem həll olunmuyor. Azərbaycan kəndlisi nə etsin? Azərbaycan kəndlisinin etməyə bir işi yoxdur. Bu işi Azərbaycan kəndlisi eləməməlidir, bu işi Azərbaycan hakimiyyəti eləməlidir. Azərbaycan kəndlisinin edəcəyi iş bu məsələni gündəmə gətirməkdir, etiraz eləməkdir. Çünki əgər etiraz eləməsə, səsini çıxartmasa, bu məsələni gündəmə gətirməsə, problem beləcə də davam edəcək. Yəni, öz həyatlarını barışmalı deyirlər. Hamımız görür ki, yay vaxtı olanda deyək ki, bu müəyyən ərazilər var ki, orada çaylar quruyur. Bu təbii bir şeydir. Amma su artezian quyusu qazmaq olar ki, orada harada su anbarı yaratmaq olar ki bunlar? Bunlar bu milyonlarla, 100 milyonlarla vəsait ayrılıb, illərlə. Və buna cavabdeh adamlar cavab verməlidir. Bu cavabdeh adamlar ümumiyyətlə cavab verirmi? Misal üçün, 134 tezliyin Ermənistana verilməsi məsələsi. Bunda da real cavab yoxdur. Sizə bir şey deyim ki, əslində baxanda bu problemlərin hamısı bir silahdır. Su da bir silahdır, bax, o da bir problemdir. Görürüz, ermənilərin əlindədir, o silahdan bizə qarşı istifadə edirlər. Bu tezliyin özü bir problemdir. Deyək ki, COVID-19 və yaxud digər pandemiyalar var ki, virus xəstəliklər var ki, bunlar hamısı bir silahdır. Düşmən bizə qarşı istifadə edir və yaxud bir ölkə başqa ölkəyə qarşı istifadə edir. Bu tezliyin məsələsi bir silahdır, ciddi bir silahdır. Bu silah düşmən əlinə verilir. Açıq deyim ki, bu məsələ gündəmə gələndə mən inanmadım. Dedim, bu ola bilməz. Ondan sonra, araşdırandan sonra məlum oldu ki, doğrudan da belədir. Ermənistan tərəfindən məlumat verdilər ki, bizim deməli, Rabitə və Yüksək Texnologiyalar Naziri ilə Ermənistanın müvafiq nazirlər arasında dəfələrlə görüşlər keçirilib, ondan sonra Azərbaycan tərəfi razılıq verib, bu məsələ açılmalıdır. Biz müəyyən məsələlər var ki, bu pandemiya dövründə hakimiyyətə güzəşdə gedir, çox səhv mövqə sərgiləmirik. Amma müəyyən qırmızı xəttlər var. Azərbaycanın milli mənafeyi ilə bağlı, Azərbaycanın dövlətçilik mənafeyi ilə bağlı.
Bu qırmızı xəttə keçilən halda mütləq reaksiya verilməlidir və biz reaksiya veririk. Biz isə bildiririk ki, üç növbədə Azərbaycan müvafiq naziri bununla bağlı bir açıqlama verməlidir. Ondan sonra hakimiyyət bütövlükdə açıqlama verməlidir. Nəyə görə Azərbaycanın əlində olan bu tezlik düşmənə verilir? Kim təsir edir? Kim təzyiq edir? Rusiya təzyiq edir bizə, yoxsa kənardan təzyiq ediblər, dünyanın bir təzyiqi var, kimin təzyiqi var? Yəni dəfələrlə demişəm ki, bir sıra məsələlər var ki, hakimiyyət əgər bunu dilə gətirməkdən çəkinirsə, qorxursa Azərbaycan müxalifət deyə bilər və biz deyirik. Və bu məsələni gündəmə qaldıran bizim o deməli partiya sədri dostlarımıza da təşəkkürümü bildirirəm, jurnalistlərə də təşəkkürümü bildirirəm. Hər halda Azərbaycan hakimiyyəti bununla bağlı ciddi açıqlama verməlidir. Bu elə belə təsadüfi bir şey deyil. Yenə deyirəm, tezliyin özü bir silahdır. Bu ermənilərə verilə bilməz. O Dağlıq Qarabağ ərazisində yaşayan ermənilər bundan deyirlər ki, istifadə edəcək, dəxil yoxdur. Nə qədər ki, ora de yure bizim əlimizdə deyil, daha doğrusu de facto bizim əlimizdə deyil, bu məsələdə heç bir güzəşt ola bilməz. Bəs nəyə hesablanır bu qərar? Bu nəyə hesabladığını demək olmaz, çətindir demək. Çünki bildiyiniz kimi problemlər üstə gəlir. Mən belə hesab edirəm, mənim düşüncəm belədir ki, bu məsələ ilə bağlı Azərbaycana bir təzyiq olub. Təzyiq nəticəsində Azərbaycan bunu verir. Əgər Azərbaycan hər hansı təzyiq olubsa, bu Azərbaycan hakimiyyəti bunu açmaq məcburiyyətindədir. Məcburdur ki, bunu açsın desin, cəmiyyətdə desin. Yoxsa biz güzəştə gedə-gedə hər sahəni düzə bilmərik. Deməli, İran təşəbbüs göstərdi, israr elədi, Xudafərin su anbarıdır, digər bu deməli qurğular, su qurğuları tikildi, oradan bir körpü də çəkildi. Belə məlum olur ki, Dağlıq Qarabağ blokadadan çıxarılır, orada bir Gülüstan bir əraziyə çevrilmək istənilir. Görünür, orada bir böyük bir plan var, turizm bazasına çevriləcək, nəyə çevriləcək. Bununla bağlı çox gizli qüvvələrin işi açıq-açıq ortadadır. Su problemi də həll olunur, blokadadan çıxmaq üçün yol problemi də həll olunur, ondan sonra bu tezlik problemi də həll olunur. Bildiyiniz kimi, Ermənistan ərazisindən Azərbaycanın ərazisindən Dağlıq Qarabağ ərazisindən üçüncü yol çəkilmə məsələsi də həll olunur və belə açıq görünür ki, Dağlıq Qarabağ bütövlükdə bu Qarabağ problemi bizim əleyhimizə həll olunmağa çalışılır. Bunlar hamısı ayrı-ayrı nüanslardır. Bu nüansların qarşısını almaq üçün Azərbaycan hakimiyyəti də, Azərbaycan müxalifəti də, cəmiyyət də əməli tədbir görməlidir. İndi təzyiqlər olur deyə nə varsa verməliyik mi ermənilərə mi? Ermənilərə qətiyyən verməli deyilik. Yenə deyirəm, nə qədər ki o ərazi de facto ermənilərin əlindədir, qətiyyən vermək olmaz. Və bu məsələ də çox yaxşı ki gündəmə gəldi. Yəni heç kəs bu səsini çıxartmadı. Belə bir hələ biz bildiyimiz budur. Bilmədiyimiz nələr var? İşin altından nələr var? Bu problemin altında hansı nüanslar gizlənir, biz bilmirik. Ona görə bunlar yavaş-yavaş açıqlanmalıdır və Azərbaycan yenə deyirəm ki, ilk növbədə gedib o sənədə imza atan deməli, Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadə cavab verməlidir. Amma sosial şəbəkələrdə də bu barədə bir çağırışlar oldu. Belə bir rəylər yazıldı ki, Ramin Quluzadənin başı qarışıb koridorda davalara. Yəni, Ramin Quluzadə inanırsınız mı açıqlama verir bu haqqda? Ramin Quluzadə açıqlama vermək məcburiyyətindədir. Ramin Quluzadə ora təyin olanda biz dedik ki, bu adam kadr deyil. Bu tamamilə kənardan gəlmiş bir adamdır. Yüksək Texnologiyalar Naziri kimi bir strateji postu belə təsadüf adama vermək olmaz. Nəticəsi budur. Biz deyirik ki, yeni adamlar gəlsin, yeni nəfəs gətirsin ayrı-ayrı sahələrə, naziriklərə, ölkəni idarə etməsinə. Amma biz demirik ki, belə təsadüf adamlar gəlsin. Və bu təsadüf adam da öz başına qol çəkib, yoxsa kimsə deyib qol çəkib, hansı təsir, təzyiq nəticəsində qol çəkib, biz bunu dəqiq bilmirik, bunu araşdırmalıyıq. İsmail siyasi xadimlərdir, siyasi partiyalarda müxalifət deyirlər ki, yeni adamlar gəlsin. Yeni qoyulan adamların da, misal üçün, son icra başçılarına görə biri cərmələn, biri töhmət alır, biri sərt tənqid olunur. Hakimiyyətin yoxmu kadra? Çünki maraqlı sualdır. Biz də istəyirik ki, yeni adamlar gəlsin. Ümumiyyətlə, gənc adamlar gəlsin, yeni adam gəlsin, yeni nəfəs gətirsin. Amma bunların, o gələn adamların əksəriyyəti də görürsən ki, yapın o qartmış köhnə təfəkkür adamına heç bir fərqi yoxdur. Bax, Ağstafaya bir icra başçısı. Seymur Orucov. Təyin elədilər, Seymur Orucovdur nədir adı. Adam gəldi, aidiyyəti olmayan, yaşını xeyli əvvəl, belə konjunktura xarakteri bir çıxış elədi, onunla gözdən düşdü. O adam özü ki, Neftçilay icra başçısı qoyulanda mən demişdim ki, bunlar bir təsərrüfat rayonlarıdır. Bunlar şəhərdə böyümüş uşaqlardır. Bu nə bilir təsərrüfat nədir? Bax görürsün Neftçilaydan da pis xəbərlər gəlir. Ağstafaya getsin, Ağstafada da o inanmıram idarə edə bilsin adam. Eləcə də başqaları olsun. Yenə deyirəm, yeni kimsə gəlir, çox yaxşı. Amma hələ öz sahəsinə gəlmədi.
Hər öz bildiyi işdən yapışmalıdır. Yoxsa hamını gətirin bu cavan deyilən vəzifəyə qoyun, o da işin öhdəsindən gəlməsin, arada illər keçsin. Bu elə şey yoxdur. Baxın, elə sosial şəbəkələrdə də müstəqil mətbuatda danışılır bu problemlər. Misal üçün elə biz su problemindən başlayalım, netezlik məsələsinə, bu icra başçısı məsələsinə gəlib çıxdıq. Elə su problemini də biz sizlə bir neçə ay bundan öncə qabartdıq, bir çağırışlar etdik ki, Azərbaycan su problemi var. Elə bu məmurlarla bağlı da, bu rabitə ilə bağlı da, tezlik məsələsindən bağlı da çalışır, olur amma nazirlər heç bir əhəmiyyət vermir kimi görsənir. Təəssüflər ki, bu belədir, hələ hakimiyyətlə müxalifət arasında bir normal münasibətlər yaranmayıb. Açıq müəyyən, o ilkin olaraq müəyyən təmaslar oldu. Mən ümid elədim ki, bu təmaslar nəticəsində o müəyyən gəlişmələr olacaq və hakimiyyət də müxalifətin bu tənqidi fikirlərinə bir reaksiya verəcək. Bir ölkədə müsbət hansı dəyişiklik olsa deyərik ki, bu müsbətdir. Mənfi nə var? Biz deyirik ki, hakimiyyət bundan nəticə çıxartmalıdır. Ders götürməlidir, bir tədbir görməlidir. Yox, tədbir görmürsə də biz hakimiyyətdə olanlardan qat-qat əvvəl deyirik. Da ilin əvvəldən deyirik ki, Azərbaycanda ciddi su qıtlığı gözlənilir. Yəni, bu, bax, bizim nazirlik var, ekologiya nazirliyi var. Bu adamlar aylar, illərin bu proqnozunu verməlidir ki, ölkədə nə gözlənilir. Məsələn, bir onu görürsə, Mingəçevir su anbarına su doldurmurlar ki, sonra daşqın olar. Məlum olur ki, həmin ildə quraqlıq keçdi. Yəni, bizim müvafiq nazirlik var, bu adamlar hesab verməlidir. Əgər sən burada işləyirsinsə də, öz sahənə uyğun bir sənin çoxlu mütəxəssislərin olmalıdır, kadrların olmalıdır ki, bu ölkə üçün faydalı nəsə desin. Yox, o, Rusların bir ifadəsi var ya, deyir, kanserlər və krisaları kimi, bunlar gedib şəri yığılacaqsa ayrı-ayrı nazirlər, çoxlu sayda adamlar büdcəni deməli, dartıb yiyəcəklərsə də bir faydalı iş görməyəcəklərsə bunun bir əhəmiyyəti olmayacaq. Ona görə hər kəs öz işini, yerini bilməlidir. Bunun üçün də açıq deyim, Azərbaycanda mövcud idarə etmə dəyişməlidir. Yəni, hər şey bir adamın üstünə, bir sistemin üstünə yüklənə bilməz. Yəni, Azərbaycanda belə baxanda hər şey icra hakimiyyətinin səlahiyyətindədir. Yəni, hakimiyyət bölgüsü yoxdur. Yerlərdə idarə etmə vahid, o inzibati qaydada formalaşıb. O müəyyən dövr o özünü göstərə bilərdi və Sovet dövründə belə effekt verərdi filan. Çünki idarə etmə formalaşıb. Dünya belə bunu qəbul edirdi. Amma indi biz demokratik bir dünyada yaşamaq istəyiriksə də, biz fərqli düşüncələri eşitmək istəyiriksə də, biz digər ölkələr kimi çox sürətlə inkişaf eləmək istəyiriksə bütün sahələrdə, deməli biz dünyaya nə yaxlaşmalıyıq. Yəni belə köhnə primitiv qaydada olmaz ki, birdən Mingəçevir su anbarı daşar, nə bilim mən rayonlar suyun altında qalar. Yəni proqnoz verəndə düz verməlidir. Dünyanın hər yerində belə deyil. Məsələn, Azərbaycanda sarımsaq əkirlər, məlum olur ki, dünyada deməli, bu normal iri şirkətlər proqnoz verir ki, deyək ki, bu misal üçün deyirəm, deyək ki, sarımsağa ehtiyac azdır, nə bilim mən, pambığa ehtiyac azdır, filan şeyə ehtiyac azdır, o birisinə ehtiyac azdır. Biz heç nəyi öyrənmirik, dəqiqləşdirmirik, ondan sonra öz başına bir səmərəsiz surətdə bir işə girişirik, bunun nəticəsi olmur. Yəni, hər şey planlı olmalıdır, hər şey ölçülüb süre olmalıdır və hər şey şəffaf olmalıdır. Və sosial medialar vasitəsilə bu problemlər üzə çıxır. Əslində baxanda Azərbaycanın bir azad media olmalıdır. Və bu azad media da hər hansı bir hakimiyyətə bu kömək deməkdir. Yəni hansı qüsur varsa bunu üzə çıxarır və hakimiyyət də bununla bağlı tədbir görür. Bu işlər var ki, bunlar görməlidir. Hakimiyyət bölgüsü olmalıdır, azad media olmalıdır, azad məhkəmə olmalıdır. Və normal da sahibkarlıqla da sahibkarlar məşğul olmalıdır və bunlar da problemini qaldırmalı. Bizdə hər şey elə bir məmur şəbəkəsinin əlində nəzarətində cəmləşib. Bunların isterikasından, bunların addımlarının da ölkəni irəli aparmaq olmaz.